Biz sülhle bağlı heç bir kəlmədə danışmalı deyilik. Torpağımızda Rus işğalçı qoşunları olduğuna görə, qondarma terrorçuların dövləti olduğuna görə, Ermənistan ordusu Azərbaycan ərazisində olduğuna görə, o işğalda olduğuna görə sülh, hansı sülhdən danışarıq? Sülhdən danışar məğlub olan tərəf. Sülhdən danışmalıdır məğlub olan tərəf. Biz qalib heç vaxtı sülhdən danışmaz. Bundan dolayısıyla biz həm də qalib olmadığımızı və yaxud qələbəmizə biraz belə özümüz inanmadığımızı ifadə edirik sanki. Ona görə də biz sülhə hazırıq, Ermənistan hazır deyil. Ermənistanı sülhə məcbur eləmək lazımdır. Ermənistan hələ mənim torpağımdadır. İki halda, iki qurumla torpağımdadır. Həm öz qoşunları ilə, həm də dəstəklədiyi terrorçularla. Hələ üstə gəl bir dənə də özü vasallıq eləyir və burada da Rus qoşunları var. Biz də sülhdən danışırıq. Boşa düşmədim. Biz niyə sülhdən danışmalıyıq? Hansı sülhdən danışmalıyıq? Sülhdən danışmaq dolayısıyla bu ərazilərin, bu qalan, bu işğal altında qalan ərazilərin bu cür qalmasına razılaşmaq deməkdir. Sülhə gedən adam Paşinyan, yaxud deyək ki, orada yəqin ki, Qərçənar qoyacaq da, redaktəsi olacaq Putinin filan da, o qol qoyacaq, o razılıq verəcək. Onun bugünkü bu vəziyyətlə razılaşmasının əldə olunması deməkdir. Biz də onun razıyıq. Buna qətiyyən demək olmaz, uyğun deyil bu məsələ. Azərbaycan reallığına, Azərbaycan hakimiyyətinin vəziyyətinə bəlkə uyğundur. Azərbaycan dövlət mənafeyinə və belli mənafeyə qətiyyən uyğun deyil, davan-davana deyil. Bir açıqlama da var ölkə başçısından və İspaniyanın nəşrinə müsahibəsində belə bir fikir səsləndirir ki, biz yan-yana yaşamağı öyrənməliyik. Ümumiyyətlə, Qarabağda birgə yaşayışı siz necə görürsünüz? Bu mümkündür mü? Dünyada bütün ölkələr, bütün xalqlar və dünyanın xəritəsi, siyasi xəritəsi dəyişməyənə qədər indiyə qədər olan kimi dinc yanaşı yaşamalıdır. Amma bu dinc yanaşı yaşamağı vallahi billahi yenə də İlham Əliyev deməli deyil. Və bunu deməlidir, deməli Paşinyan deməlidir, Ermənin istənilən adamı deməlidir. Bizim bu məsələni deməyimiz dolayısıyla onlara güya ki bizim siyasətimiz belədir də biz tolerantıq, multikultural dövlətik, ondan sonra bu ərazilər belədir və s. Bu bizi qırır, bizi öldürür. Qəbul etmir, bayrağımızı qəbul etmir. Hər anda hər iş görməyə hazırdır. Hətta İlham Əliyevin razılaşıb və gedəcəyi Soçi görüşünün ərəfəsində durduğumuz yerdə yenə də şəhidlər veririk. 16 noyabr şəhidləri. Ardında 30 noyabrda da, yəni bu baş tutandan 4 gündə sonra, deməli 2 həftə qabaq bu şəhidlər olur, 10 gün qabaq bu şəhidlərimiz olur, ardında da təzədən helikopterdə şəhidlərimiz olur və helikopter şəhidlərimiz olur. 14 tanınmış və məşhur deyək ki, zabitlərimiz qətlə yetirilir və bu olur, baş verir. Biz də dinc yanaşı yaşamaqdan danışırıq. Bu adam bizi öldürür. Belə çıxır ki, deməli Paşinyan İlham Əliyevə güllə atmayana qədər biz elə dinc yanaşı yaşamaqdan danışmalıyıq. Başa düşmədim. Bunu başqa auditoriyada demək bəlkə də doğrudur. Bəlkə də İlham Əliyev, üzr istəyirəm, yəni bir akademik bir görüşdə, tələbələrlə görüşdə, gənclərlə görüşdə söhbət xaricdən gedir. Orada bu çıxışları eləsə çox doğru və yerində olur. Yəni normaldır, tarixdən də danışanda belə və s. Amma bugünkü Azərbaycan-Ermənistan, Azərbaycan-İravan, Bakı-İravan, Bakı-Moskva, Bakı-Tehran, Bakı-Paris münasibətlərində, daha doğrusu onların Bakıya olan münasibətlərində, İravanın, Tehranın, Moskvanın, Parisin Bakıya olan münasibətlərində bu cür danışmaq reallığa uyğun deyil. Adam bizi öldürür. Bizim postumuza, üzr istəyirəm, əl qumbarası ilə hücum eləyir. Bizim də üzr istəyirəm, bağışlayın. Bizim də baş bilənlərimiz ordumuzun əskərinin atəş açmasına icazə vermir. Əmir verir ki, səni öldürsələr də atəş açmayasın. Başa düşmədim. Adam özünü, əskər özünü qoruya bilməyəcəksə, vətəni necə qoruyacaq, anasını, atasını necə qoruyacaq, namusunu necə qoruyacaq? Sən kimsən ki, belə əmir verirsən, müdafiə naziri olur, kim olur olsun, dəxli yoxdur. Sənin nə ixtiyarın var belə əmir verəsən? Bu əmri verirsən. Ondan da sonra üzr istəyirəm, dinc yanaşı yaşamaqdan danışırıq. Bizim hamımız, hökumətimizin siyasəti də olub, sülh göyərsini olub hamı belə. Torpaq işğal altında, torpaqda terrorçular at oynadır, başımıza it oynasınlar, məhv eləyirlər bizi,
Bizi yeryüzünden silmek isteyirler. Biz de onun əvəzində danışırıq ki, biz sülh istəyirik. Kim sülh istəyirsə, kim dinc yanaşı yaşamaq istəyirsə, demişdim, geçsin Ağdamın şəhidlər xiyabanına baxsın. Boş qəbirlərə baxsın. Çaladı o qəbirlərin yeri hamısı. Geçsin darmadağın dağıdılmış vandallıqcasına, vandalcasına dağıdılmış Füzuli xarabalıqlarına baxsın. Bütün işğaldan azad olmuş torpaqlarımıza baxsın. Geçsinlər bir neçə gün bundan qabağa daşaltıda, tikintidə iştirak eləyənin ölməsinə baxsınlar, öldürülməsinə baxsınlar, şəhid edilməsinə baxsınlar. Yəni bundan sonra da geçsin dinc yanaşı yaşasınlar. Kimin qanı çəkirsə, dinc yanaşı yaşamaqla bağlı, biz onlara etiraz eləmirik ki, heç kəsin günahı deyil ki, onun atası, anası kimdir və s. belə. Dövlət səviyyəsində bu siyasəti demək, hardasa elə, nə bilim, 5 ildə bir dəfə demək olar, yeri gələndə demək olar, addım başı demək olmaz, qətiyyən demək olmaz. Ona görə bəs cəmaat axı gözləyir torpağına qayıtsın, cəmaat gözləyir ki, qisas alınsın. Niyə biz dəli olmuşuq ki, salam mələkdən sonra deyirik ki, Allah şəhidlərimizin qisasını almaqla onların ruhlarını şad etməyi bizə nəsib etsin. Bu hamımıza aiddir. Prezidentə də aiddir, Mir Mahmuda da aiddir, hər kəsə aiddir. Biz onların yanına üzü qara getməyik deyə buna görədir. İndi yeni şəhidlərimiz olur, bunlar var, o var filan. Biz də deyirik ki, dinc yanaşı yaşamaq. Başa düşmədim. Oysa adam səni öldürür. Daha nə eləməlidir ki bu erməni? Daha nə eləməlidir bu fransız? Daha nə eləməlidir bu fars? Daha nə eləməlidir bu rus ki, biz ona deyəcəyik və sən yox, sən bizim dostumuzsan. Səni sevəcəyik, sən sevməsən. Belə şey olur. Belə dövlət siyasəti olmaz. Belə açıqlama olmaz. Üzr istəyirəm. Bu yanlışdır. Bunu düzəltmək lazımdır bu. Və burada başqa bir məsələ də var. Son günlər, ötən gün artıq belə bir açıqlama verildi Türkiyənin Xarici Siyasət İdarəsi başçısı tərəfindən ki, Ermənistanla Türkiyə arasında münasibətlərin yaxınlaşmasına doğru addımlar atılır. Artıq nümayəndələr də təyin olunub, charter reislərinin açılması və digərləri. Ümumiyyətlə, bu iki ölkə arasında, Türkiyə ilə Ermənistan arasında buzlar əriyirmi? Ümumiyyətlə, bu nədən xəbər verir və nələr gözlənilir? Bu Türkiyə bizim dostumuzdur, qardaşımızdır, öz dövlətimizdir, amma ayrı dövlətdir. Müstəqil bir dövlətdir. O bizə görə sərhədlərini bağlayıb Azərbaycana görə. Qarabağ məsələsinə görə sərhədlərini bağlayıb Ermənistanla. Bunu hər kəs bilir. Bu bir gedişdir. Buna düzdür, indi sosial şəbəkələrdə də əleyhinə çıxırlar. Ay gördünüz nə elədilər, vay gördünüz nə elədilər. Belə göz yumurlar eləyirlər. Bizim 30 fəalımız Güneydə Tehran rejiminin qurbanı olub keçən il bizi dəstəklədiyinə görə 30 fəal həbs olunub. Onun 12-sinə cinayət işi açılıb. Və onlar Azərbaycanı dəstəklədiyinə görə. Və o yadınızdadır da bu hadisələr oldu, Tehranın Azərbaycana münasibəti oldu, bunu hər kəs bilir. Hələ bu münasibət səngiməyib, sadəcə olaraq hələ göz ardı eləyirlər, hələ biraz sakitlikdir, təzədən onlar da başlayacaqlar yaxın günlərdə, yəqin ki, yaxın saatlarda yenə də bu işlər də olacaq. Bu Çavuşoğlunun açıqlaması çox doğru açıqlamadır. Bu bütövlükdə məsələlərin həlli istiqamətində biz də bu işi gördük. Onda belə çıxır ki, bizim yadınızdadır da Tehran yolumuzu bağladı, hava yolunu bağladı. Ani olaraq ağıllıdır deyə Paşinyan hava yolu açdı bizim üçün, Azərbaycan üçün. Üzdü mü? Yəni bu normal bir məsələlərdir. Bunun o məsələyə dəxli yoxdur, başqa məsələlərə filana. Buzlar əriyir, ərimir, dövlətlər özü bilər. Siz bilirsiniz də 100 minə yaxın adam, erməni mənşəli adam, erməni vətəndaşı oturum izni almaq istəyir Türkiyədə. Bu rəqəm aşağı yuxarı belədir, 100 minə yaxındır. 100 mindən yuxarı adam var ki, daimi gedib gəlirlər və dolanışıları oradadır. Və onun erməni əhalisi var. Həm də tarixi bilir, onlar məsələlərə doğru, dürüst deməli, münasibət bildirirlər. İndiki ərəfədə, bu məsələdə, xüsusilə də 14-15 dekabr 2021-ci il ərəfəsində də, yəni bu Brüssel görüşü ərəfəsində bu açıqlama çox doğru açıqlamadır, yerində olan açıqlamadır, vacib açıqlamadır. Amma bu demək deyil ki, elə Çavuşoğlu deyən kimi də bu məsələlər həll olunur. Yəni deyir ki, bizim bax niyyətlərimiz var, bu var, siz bunları eləyəcəksiniz. Ondan qabaq elə Zəfər Paradında Ərdoğanın məşhur çıxışı vardı, sonraki bir razılaşmalar vardı, mesajlar vardı. Bakıda Zəfər Paradında Ərdoğanın bu Zəngəzur dəhlizindən hansı dövlətlərin və necə istifadə eləməsi məsələlərdir. Bunun axı həm müəllifi, ideya müəllifi, fikir müəllifi də odur.
Ama bu müelliflik başlanğızdan həm də Azərbaycanın haqqıdır. Azərbaycan bu məsələdə ciddiliklə ortadadır. Ama həm də bunun diplomatik və siyasi müellifi də Erdoğandır. Ve bu geç tez de indi Paşinyan da onu təkrarlayır. Birazdan rəisi də təkrarlayacaq. Putin de bu məsələyə belə baxır indi sonda reallaşanda artık dünyanın gözü qabağında bu reallaşanda ve dünyanın maraqları, iqtisadi maraqlar, siyasi maraqlar, geosiyasi vəziyyət tələb eləyəndə Putin de bülbül kimi ötəcək, danışacaq elə Zəngəzur dəhlizindən, onun əhəmiyyətindən. Nə üçün? Həm Orta Asiya bütövlükdə, həm də bütün bu, ümumiyyətlə bu region və bu məsələdən istifadə eləməklə bağlı təbii ki, ortaq məxrəcə də gələcəklər, bu reallaşacaq. Bu da doğru bir məsələdir.